Yanvarın 29-da ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə telefonla zəng edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Söhbət zamanı qarşılıqlı maraq doğuran bir sıra məsələlər, o cümlədən enerji təhlükəsizliyi, təhlükəsizlik sahəsində əməkdaşlıq və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqlar prosesi müzakirə edilib. Dağlıq Qarabağ konflikti genişlənə bilər. Bunu ABŞ Milli Kəşfiyyatının rəhbəri Daniel Coats kongresdə çıxışı zamanı deyib. Qlobal təhdidlərlə bağlı hesabat təqdim edən Coats bu konfliktdə Rusiyanın da cəlb edilə biləcəyini bildirib. Ermənistan və Azərbaycan arasında gərginlik geniş miqyaslı hərbi konflikt üçün potensial mənbə olaraq qalır. Bu konflikt özünə Rusiyanı cəlb edə bilər. Türkmenistan'ın ali məktəblərində tələbələrə qarşı yeni qadağalar tətbiq olunub. Azadlıq radiosu tələbələrdən qış tətili zamanı mobil telefonlardan, internetdən istifadə etməyəcəklərinə, toy mərasimlərinə getməyəcəklərinə dair yazılı iltizam götürülüb. Qadağa xüsusi Türkmenistan Dövlət Universiteti, Daşoğuz Kənd Təsərrüfatı İnstitutu və Lebas Dövlət Pedagoji İnstitutu tələbələrinə aid edilib. Tələbələrdən yazılı iltizam yanvarın 25-də götürülüb. Səhiyyə Nazirliyi ölkədə uşaqlar arasında sütçəyi xəstəliyinə yoluxma ilə bağlı mövcud olan vəziyyəti dəyərləndirib. Gigiyena Mərkəzinin direktor müavini Afaq Əliyevə trendə açıqlamasında bildirib ki, Azərbaycanda sütçəyi xəstəliyinə yoluxma hallarında artım müşahidə edilmir. Hazırda xəstəliyə yoluxma tək-tək hallarda qeydə alınıb. Əliyevanın sözlərinə görə, sütçəyinə yoluxma halları qeydə alındığı hallarda mərkəzin yerli şöbələri tərəfindən yerlərdə epidemik tədbirlər aparılması təmin edilir. Dünyada sütçəyi xəstəliklə mübarizədə peyvəndlərin tətbiq edildiyi deyə Əliyev əlavə edib ki, Azərbaycanda sütçəyi idarə olunmayan xəstəliklər qrupuna daxil olunur və ona qarşı peyvəndlər tətbiq edilmir.